Vallahi. Merhaba, biz taze tez toplusundan mı içtik yoksa köhneden mi? Ben de ki Köhneden taze bence. tez toplusu. Olsun, tazede sual bulursa Vallahi. verersiniz ama gayri adi suallar yoktu orada. Yani varsa verersiniz, problem değil. Neyse kavrasa. Onu da Aha, söyleyeyim. kenar sesleri bağlayalım. Zahmet olmasa. Aha. Nərciz Məmmədova şimdi sesini atsın. Aha. Deyin görüm, topluda problem varsa topunu gətirim ekrana. Yoxdursa güvəni gətirəcəm. Var mı topluda problemimiz? Müəllimlər. Dim test toplusu, adı onluq kəsirlər. Problemimiz var mı? Bəli və yaxud da ki, xeyr. Deyin, mən ona görə paylaşım edeyim. Mən sizə vermişdim adı onluq kəsirlər. Düzdür? Var mı problemimiz? Denilen ki görüntü yoktu. Arzu Melme, bende görüntü yoktu. Hamı da yoxdur Məlmə. Olsun, mən hələ ekrana gətirməmişəm kitabı. Sizdən sual soruşuram ki, görüm hansı kitabı istəyirsiniz, onu gətirim. Topluda problem var mı? Toplu. Adı onluq kəsirlər. Yoxdur ki. Məlmələr, ev tapşırığı... Buyurun. Adı onluq kəsirlər. A variantı güvən. Problem var mı? Deyirsiniz yoxdur. Yaxşı. Mən özümdən sizə sual verəcəm. Haydi müəllimlər. Bax görüm necə eləyəcəksiniz bunu. Akşam Hər vaxtınız xeyir olsun. Bax indi sual verirəm. Sual gəlir. Buyurun müəllimlər. Bu kəsirləri müqayisə edin. Qoy buna deyək A. Bu biri olsun B, biri de olsun C. Müqayisə edin görün bunu. Özə düşən tiplərdəndir. Hansı daha böyük, hansı daha küçük? Buyurun. Mənim burada sürətlə məxrəc arası fərqi eynidir. Ay sağ ol. Hə. İndi burada nəsə bir şey var. Düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirlərdən rəqəmləri böyük olan kiçik, kiçik olan da böyükdür. Neyin rəqəmləri? Ay müəllimə. Harasının rəqəmləri? Kəsir. Harasının? Ədədləri də, yəni kəsrin sürət və Yox. məxrəc ədədləri Yadınızda böyük saxlayın. olan. Yox. Məxrəcləri bax. Bu tip kəsirlərdə məxrəci kiçik olan əslində daha böyükdür. Bu Böyükdür. bilirsiniz nədən irəli gəlir? Qoyun niyəsini deyim sizə. Çünki 105-i 101-ə bölsəz 1 tam 101-də 4 alacaqsınız. Düzdür? O birində 1 tam Bəli. 204-də 204'te 4. Aydın mı hardan de. geldi bu qayda? 1 tam Bəli. Bəli. 196'da 4. Aydın mı? Sürətlər Şimdi bərabərdir. Məxrəci kiçik olan. ay Məxrəci yaşı. kiçik olan Ay böyükdür. yaşı. Ay yaşı. İndi bir tanesini de verirəm. Deməli, müəllimlər sizə inşallah bir dənə qəşəng 50 suallıq riyaziyyat sınağı hazırlamışıq. İndi sabaha hazır olacaq. 10 suallıq da kurikulum. Kurikulumda 3-4 dənə çox çətin suallar saldım. O bilirsiniz necə o adam başını ağrıdır. Uzun uzadı suallar. Qoyun indidən vərdiş Ay eləyəsiniz müəllim, ay müəllim, mən bir söz deyim də, mən kurikulumu öyrənə bilmirəm, onun mən yolunu öyrədiyindən Allah, deyə. heç nə də bilmirəm. Müəllimə, bizim dərsə qoşulursunuz. Mənim dərsimdə varsınız. Xeyr, Mən xeyr. Yox, dərsimə biz. qoşulsanız valla soruşun müəllimlərdən görün necə öyrənirlər. Hamısı da qəşəng işləyirlər. Mikçilər kimi işləyirlər özdə. Yəni qoşularsınız baxarsınız müəllimə. Açılacaq onsuz da Mənim dekabrın təzə 1-i. qrupumuz olacaq, Bəli, kurikulumun. dekabrın 1-2-si açılır təzə qrup. Kimlər istəsələr Ay baxarsınız. müəllim, onda bizi salarsınız da bir ders oturum O görüm atarım mənə öyrənirəm. Onda da linkimizi var o atacağım. problem. Müəllimə, linkimizi atacağım. Grupun Tamam. linkini atacağım. Olsun da Bakalım. ilk ders pulsuzdur. Kim müraciət edir qoşulsun. Tamam. Sonra qərarınızı verərsiniz. Yaxşı. Bak Narahat müəllimə, məndə de var o problem. narahat olmayın müəllimə. Vallah gəlin. Bax, qoşulan müəllimlərdən soruşun. Özləri sizə etiraf eləsinlər ki, onlar kurikulumu necə öyrənirlər. Biz özdə bizim özəlliyimiz bilirsiniz nədir müəllimə? Dərsi Meet proqramı ilə keçiririk. Listen. Zoom kimi proqramdır. Müəllimlər səslərini açırlar, sual cavab edir. Yəni o YouTube-a tökülən pullarınız var ha müəllimlər. Nə bilim kurikuluma tökürsünüz. Ay falan kəsin 1000 müəllimi var. Qoy mən də gedim, o tanınmışdı. Vallah özünüzü aldadıb yalandan pulunuzu tökürsünüz. YouTube dərsi serial kimi bir şeydir. Yəni bunu yadınızda saxlayın. YouTube-da öyrənmək olmur. Yani bizi Atanızın bir beni kitabı koşarsınız vardır. kıyamet olmasa bir İnşallah. dersimi Mənim hiç atacağım yollar linki. Kimin edin. ürəyi istəsə qoşulsun. Birinci dərsə baksın. İstəyər qalar, istəməz qalmaz. Böyle. Hə, Ne müəllimə. vaxtı Mervin'e? Müəllimə linki Vaxtı ne atıyorum. vaxtı? Dersimizden sonra mən linki atacağım. Dekabr, gələn həftə başlayırıq dərsə.
Birinci gün başlayırıq. Yaxşı, olur. Çatdırarsınız müəllimə, riyaziyyatını. Bəli, Yoxsa müəllimə, sınava çatdırmırsınız, çatdırırsın. çatdıracaqsınız. Müəllimə, deməli nə edəcək? Bax, gəlin baxaq. Çatdıracaqsınız. İndi bir dənə başqa bir kəsir verirəm. Məsələn, 105-də 101. Bax, diqqətlə baxın. Bizə dəqiqə. Qoy bir dənə quraşdırım. Bir də aha. Buyurun zəhmət olmasa. Aha. İndi bunları müqayisə edin görüm. Bayaqları düzgün olmayanı müqayisə elədik, düzdür? İndi düzgünü müqayisə Burada da edin. eynidir, değil mi Elmer? Yox, bayaqları Aralarındaki fərq elədiyimizdə orada. yox, müəllimə. Bayaq Aralarındaki elədiyimizdə fərq. diqqətli olun. Düzgün olmayan kəsir idi. İndi burada Düzgün düzgün. kəsirdim. Aysa, düzgündə nə eləyəcək? Yani Bax, burada da ədədləri kiçik olan kiçikdi, böyük olan yəni böyükdür. məxrəci böyük olan Məxrəci məxrəci böyük bərabərləşdirir olanla daha mübahisini. böyük olur. Yadınızda saxlayın. Bax, təsəvvür Böyük ki, B, A, C yazmışdım elə. B, A, C, düzdür. Burada B böyükdür, deməli A'dan, o da böyükdür C'dən. Bəs yaxşı, mənfilərdə Evet. hansı münasibət ödənəcək? Mənfiləri də var bunun. Mənfi 8-də Əksinə 3. də Düzdür. Məsəl olmuyor. üçün deyirəm də. Mənfi 10'da 5. Elə müəllimlər. Bir də verib mənfi 7'də 2. Haydi müqayisə edin görün. Hansı daha böyükdür? Mənfi də var da bunun. Burada da məhvəsin sürətinin fərqi 5-dir. Aysan. Hamsında 5'ti. İndi burada 5'tir. 5. İndi Hı-hı. həmin fikir tərsdir. Əksinə. Hı-hı. Burada da yəqin böyük olan rəqəmlər böyük olan. Hı-hı. Ne oldu? Məxrəci böyük olan kiçik sayılır da burada. Məxrəci Gəlin böyük belə. olan kiçik sayılır. Gəlin bir damcı bunlar arasında bir əlaqəyə baxaq, sonra qaydanı kəşf edək. Razısınız məndən? Mənfi 800-də 3 ilə mənfi 10-da 5. Düzdür. Mən elə Bunları müqayisə elədim, müəllimə, bəli. bunları müqayisə eləyəsi olsaq, hələ bir özümüz üçün bir qayda kəşf edək daha. Eyni məxrəcə gətirsəm, Məxrəc 40-da bərabərləşdirirəm. 15, düzdür? Mənfi ilə özdə. Burada da Bəli. 20. 40-da 20. Burada da olacaq nə? 40'da 40-da 20. 20. Düzdür. Mənfilərdə de biz bilirik ki, əslində modulca kiçik olan daha böyükdür. Düzdür. Böyükdür, bəli. Aysa, deməli bu böyükdür. İndi belə çıxır ki, 8-ci. mənfilərin müqayisəsində məxrəci kiçik olan daha böyük deyil mi? Düzəldə bilərik də bunu elə. Onda belə çıxır ki, 7'de 2 böyükdür. 8'de 3'dən, o da böyükdür, 10'da 5'dən. Mənə razısınız? Evet. Evet. Aydındır. Bak, yəni, Evet. bak, ola Hesaplama bilər ki, işlemcine yapın. bak, müəllimlər, ola bilər ki, imtahanda qaydalar yadınızdan çıxa bilər, amma ki, özünüzdən yol kəşf edə bilərsiniz. Bak, məsəl üçün, mən silsilələrdə düsturları adətən əzbərləmirəm. Bak, məsəl üçün, silsilələrdə bir qayda var, onu da özüm kəşf eləmişəm. Əslində, düsturdan çıxartmaq olur, onu. Məsələn, bak, deyir ki, 2, 4, 8. Həm də silsilədir, 2, 4, 8. Bak, bu ortada dayanan var, bu ortada dayanan. 3 dənə delə, 4'ün kubu. Üçünün ilk üçünün hasılını tapmaq istəsəz, bu ortada dayanan 1, 2, 3, ümumilikdə 3 dənə delə, ortada dayananın kubu ilk üçünün hasılını verir onsuz da. B1, B2, B3-ü verir. Bunu indi topuldan işləyəcəyik. Bax, məsəl üçün mən bunu kəşf eləmişəm. Həqiqətən də baxın, 64, 64. Bütün hamısında alınır. Deməli, praktik yolla da biz düsturu nəyisə unutsaq, nəsə bir şey kəşf eləyib yarada bilərik. Məsəl üçün, bax, adicə deyirik, tək ədəd üstə gələr, tək ədəd cüt. Mən niyə əzbərləyirəm ki? Birin üstə 3 gələrəm, görərəm ki, 4 cütdür də. Düzdür, Evet. müəllimlər? Lazımsız düsturlar niyə əzbərləyim ki mən? Aydındır? Sonra. Trigonometriyada çok değil mi? Hele düsturlar Lazım deyil. Məlumə, trigonometriyada da biz bir dənə toplama düsturu öyrənəcəyik. Oradan hamısını çıxardıb seçəcəyik ortaya. Bir də sizin üçün 50 suallıq sınav hazırlamışam, müəllimə. 50 suallıq riyaziyyat sınavıdır. O da necə hazırlamışam? Mən bilirsiniz ki, səmimi insanam da. Müxtəlif illərdə diaqnostika düşmüş sual tipləri var. Ondan sonra 2004'te bilirsiniz de Bakıda diaqnostik imtahan keçirilibdi. Sonra bax oradan yığmışam. Ondan sonra maraqlı suallar var. İndi inşallah o 50 Müəllimə, suallığı hər mövzu üzrə də sınaq atsanız yaxşı olar Məlumə, deyə istəyərdik. onu Tutaq atırıq ki, məlumə. adil Onu olmaq.
Onu atırıq. Sizin atmışam da yeni qoşulan müəllimlər bilirlər. Atıram, o birilərə də atıram. Deməli, indi qoyun bir dəqiqə bunu deyim. 50 saatlığı. 50 saatlıq sınaqda indi mən hazır olsun, aparıb bələdiyyə müəllimə göstereyim. O da baxsın 50 saatlıq sınağa. O da baxsın, rəy bildirsin. Müəllim mənə dedi ki, ümumiyyətlə dedi, sertifikasiya sınağında, sertifikasiya imtihanında ən azı 30 balı toplayacaq qədər suallar qoyulur. Bildiniz necə? Ən bir sualda hər bir müəllim 30 balı toplayacaq qədər suallar qoyulur. Yəni siz elə bilməyin ki, oradakı 50 sualın 50-si də çətindir. Yox. Ən pis halda 30 balı toplayacağınız qədər orada sual olacaq. Yəni mən də sınağı ona uyğun tərtib elədim ki, heç olmasa müəllim 30-u toplayacaq qədər görsün ki, hansı suallar var. Sonrakı suallar da qəşəng maraqlı suallar idi. Kurikulumdan da 6-7 sual orta asan idi, 3 sualı çox çətin saldım ki, biraz vaxtınız geçsin. Yəni biləsiniz ki, imtahanda belə suallar var. Qaldı ki, o biri sınaq, müəllimlər, ödənişli sınaq var idi, ayda 10 manat olan sınaq. Orada da Bəli, ki, onu soruşacaqdım hə, mənim. o sınaqlar müəllimə birinci gün göndərilir, beşinci gündə izahı. Ayda 10 dənə sınaq. Hiç göndermişsiniz o müəllimə? Hə, göndərmişik. Kimlər təzədən qoşulurlarsa, onlara da atıram. Problem deyil. Mən Qoşulurlarsa. qoşulmuşam axı, mən yoxam o qrupda. Adınız nədir müəllimə deyin? Nahidə müəllimə. Nahidə müəllimə. Yaxşı, yazarsız ataram hamısı. Kimi Oldu, atmamışam ataram. oldu. Aha, yaxşı ki Müəllimə, müəllim. adınızı tanışam mı? Müəllimə, sınavı bütün qrupa atmışsınız siz. Tamam. Bak bir qədər bu tip sual gəlib. Əslində bu sual Diyanət 5-ci sinifin sualıdır. Həqiqətən. 15'te neçədi müəllimə birinci yazdınız? 15'de 33. 33'dü müəlliməcən. 15'de 33. 15'te 33 bırak. Şimdi Burak değil 4 müəllimə. değil Nöqtə, müəllimə. nöqtə, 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 nöqtə. İşte gəlin sizin ən axırda da bax bu ifadə. Deyirəm ki, cəmləyə bərabər. Şey ixtisar eləsək. Yo, bunun xüsusi qaydası olmalı idi. Müəlliməcən, deyim qaydasını. Yadınızda saxlayın. Müəllimə 15'te 33'ü vuracağız altı. Müəllimə deyin qeydiyyat Altıya yox. edersin. Altıya Yadınız yox. Mermer, bak, baxın, baxın. İmtihanda düşün Beş. buna. 42, 42, 42, 42. İndi qulaq asın, özünüz başa düşəcəksiniz. 12, 12, 12, 12. Bak, təkrarlamanın tuluyun getdim. Bu əslində 42'de 12 deməkdir. Düzdür. Mən də Ha, baxıram ki, 1, 2, 3, 4. biri Deməli, yazılı. bax bunlardan 4 dənədir də. Nə qədər Dördü ifadə bu. desəm də, onda biri çıxır ki, 15'də 33 vur 4 olmur mu bu misalın cavabı? Hə, müəllimlər? Haydi 6 tane Hə, dedim. 6 dənə niyə ki? Baxın da 1 cüt, bax burada da bak 1 cüt, 4 tane. 1 6 cüt, tane cüt. saymışam ben elime çalışıyorum. Yox, hey, 4 müəllimlər, cüt, tane bir ben cüt də 6 bunu, bax. Cütdədiyiz, tane. cütdədiyiz, cütdədiyiz. Ben. Aydın Bilirim oldu. sayı olur. Ha. Böyle Ha, olur. ay sağ olun. Sonra. Məlumlar sizə sertifikasiyaya binom da düşəcək de bilirsiniz. Binomu qəşəng öyrənməliyik. Öz Oy, oyunuzu oy, seçin. Ha, oy. binom. Binomu sizə qəşəng öyrədəcəm. Qorxmayın. Əslində ən rahatı binomdur. Həqiqətən. Müəllimə, o ehtimalı, o hissələri heç Ehtimalı, bilmirəm, heç. ehtimal var Mən bir nom. ehtimalı biri siz deyin ya. İndi qoy biraz qrup da özünə gəlsin. Yeni il falan da yola verək. Qarşımıza yeni il gəlir də başımız qarşı olacaq. Həftənin müəllimlər də buradadırlar da. Allah qoysa həftənin bir gününü qəşəng təyin edir. Ya hər ders, məsələn 2 dənə, 3 dənə. Vaxtı da ki, mən özüm eləyəcəm. Bilirsiniz necə? Bu gün axşam dərsimiz qurtarmayacaq saat şeydə. 12'nin yarısı, 12'ye kalmış da, onsuz da biz onu tez kurtarmırıq ki. Ondan sonra size Onda bir iki yorum dənə, olur ya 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 müəllimə, iki xahiş edirəm. dənə, Onu ya ya müəllimə iki dənə, her defa iki dənə, iki dənə maraq için. Demirəm ki, sıfırdan ha, birinci size seçim öyrədəcəm, seçim nədir onu öyrədəcəm. Her defa iki dəfə, iki dənə, iki dənə hobi kimi. Necə polinomu hobi kimi eləyirik, onu da onun kimi eləyirik. Yaxşı. Sonra. Sadəcə bir mürəkkəbə diyor da mən. Bəli, müəllimə. Bəli, bəli. Bax, sonra müəllimə sizə gələ bilər. Bax, adı onu çəkdirir. Bir də bir şey soruşum sizdən. Bəli. Müəllimə. Bəli, bəli. İmtihanın tez olma ehtimalı var. Bu yeni deyir, dekabrın ilk 10 günlüyündə məlumat verəcəkləri. O Yox, barədə müəllimə. Ders müddətində olmayacaq. N ayında olacaq. Haradasa N'ın 20-sindən sonra tökülüşəcək bütün imtihanlar. Hamı. Hə, ilin ortasında olmayacaq. Yəni dərs müddətində olmayacaq. Tez olmasın. Yox, yox, olmayacaq. Olmasın, tək Dəqiq olmasın. Mən çünki ilin ortasına hayır deyil. Aha, müəllimlər, baxın buna. Baxın bu suala. Deməli 7 vur 11, 11 vur 15, 15 vur 19. Görürsünüz mü? 4 4'tü, 4 4 elə. Bax, birinci, mən bu sözümü yadınızda saxlayayım. Birinci çıx sonuncu. Heç 4 ortaq vuruq kimi çıxartmıram. Yormuram. 4'te 1. Yox, birinci çıx sonuncu. Bax, vur 4'te 1 demirəm. Birinci çıx sonuncu. Bax, mən səsimi yadınızda saxlayın.
Böl fərq. Fərq nədir? 4. Elə böl, 4-ə bölürük. Yaxşı, qoy hamı yadında belə qalsın ki, birinci sıx, sonuncu böl fərq. Aydındır. Bəs yaxşı, ay müəllimlər, 3 dənəli olsaydı nə edərdik? 3 dənəli, baxın, zəhmət olmasa. 7 vuraq 11 vuraq 15, düzdür? Üstə gəlsin, məsəl üçün də 11 vuraq 15 vuraq 19, düzdür mü? 19. Sonra bircə dəqiqə, bircə dəqiqə. Hə, üstə gəlinsin, qoy olsun 4. 15 vur 19 vur 24. Eləmi? 3 dənəli olsa, müəllimlər, yadınızda saxlayın. Başdan 2 dənəsini götürürlər. Bu başdan 2-sini. Bu başdan da axırın da 2-sini. Fərq nə olacaq? Fərq nə olacaq? Fərq. Fərq. Bax, sarı rənglə qeyd edirəm. Başdakı ilə ayaqdakının fərqidir artıq burada. 3 dənəli də belə edirlər. Yaxşı? Aydın oldu? Yadınızda qalar mı? Ay, sağ ol. Bu da bitti. Gerek, onların tərqini 8. Necə? 5-dən 7 çıxanda 8-də bölürsün. Məhrəzdə yox, bari yadınızda saxlayın. Məhrəzdə birinci ilə axırıncı da vurur. Da belə dedim. Yox, yox, mən belə dedim. Bax, mən dedim ki, birinci, mənim səsimi yadınızda saxlayın. Birinci, yəni 77-də 4. Çıxılsın sonuncu. İndi sonuncu nədir? 19 vur 24-də 4-də daha hesablamıram. Bölünsün fərq. Fərqimiz nədir? Canım gözüm. 11 ilə 19-un fərqi nədir? 8. Bax, bunu yazıza çatdır. 1-ci. Niyə 4 ay müəllimə? 11 ilə 9. 3 dənəli də axı bu. 2 dənəli deyil müəllimə. Başa düşdünüz? 8 olmalıdır müəllimə. Bəli, bəli. 8. Sonra sual. Yəni, bu 23 olmalıydı axırda, hə? Yoxsa nədir? Mən səhv edirəm. Var, müəllimə, birinci gördüyünüzə baxın şəkilə. Çıxaq sonuncu. Yox, məxrəcdə 23 olmalıdır. 23 olmalıdır. 11, 19, hə, 23, 4-4 gedir. Hə, mən deyəsən, çarşıb 24 yazmışam. Çünki çıxanda, səhviz vermədi ona görə. Ay, yaşayın, bəli. Aha, sonra bu cəhdi, düzdür müəllimlər? Hansı tiplər düşürsə o tiplər. Var, məsələn, bu da öz. Bəzən isə müəllimlər, testlərdə sizə aladıb nə edəcəklər? Belə yazacaqlar, 30-da 4, üstə gəlsin 42-də 4, üstə gəlsin falan şeydə falan. Siz artıq gərək bazarasınız ki, bu 30-u 5 vur 6, 6 vur 7 kimi görə biləsiniz. Aydındır. Sonra. Bax, məsələn, sizə düşə bilər bu tiplər, digər filan şeyi filan şeylə ifadə edir. Yadınızda saxlayın. Bunları ya toplamalısan, ya çıxmalısan, nəticədə tam ədəd almalısınız. Onluq kəsir falan almırıq, yadınızda saxlayın. Ya, məsələn, ola bilər ki, burada tutalım ki, yazılardır bir, məsələn, 7-də 1 ilə 7-də 1-i toplayanda axı tam ədəd almıram. Ya, məsəlsin deyirəm də, məsəlsin deyirəm. 6-ya vuradır. Aysa, bəli, 6-ya vurur. Məsəlsin, bax, təsəlin qısa bir şey deyim də, 7-də 1 bərabərdir aya. Burada da verir ki, 7-də 1-i aynə ifadə elə. Deməli, onda mən nəyə edəcəm? Buna bir x deyəcəm, düzdür. Hər tərəfi 6-ya vuraram, üstü, bax, 6-ya vurdum, 6-ya qız. Tərəf-tərəfə toplayıram, 7-də 1 ilə 7-də 6-ın toplayanda 1 tam. Bərabərdir, A üstə gəlsin 6-x-a, düzdür? İndi mənə deyir ki, A ilə ifadə elə. Yəni deyir, A nəsə A olsun da, 6-x bərabərdir 1 minus A-ya. Buradan da x-ı alırıq ki, 1 minus A bölək 6-ya. Aydın oldu mu? Sağ olun, var olun. Sizə hələ bir dənə qəşək çoxluq dərs öyrədəcəm. Müəllimlər, çoxluqlardan ehtiyatlı olun nədə? Bax, o vaxtı miqçilərə dedilər ki, çoxluq düşməyəcək, amma getdilər miqçilər, çoxluq gördülər. Özü bilirsiniz necə? Şəkil formasında. Şəkil. Şəkil formasında görmüşlər. O şəkilləri sizə öyrədəcəm. Dünənləri bir dənə qəşək yol tapmışam onun üçün. Deyəcəm sizə, xoşunuza gələcək. Yaxşı, mənə sual verin. Bax, sonra, bax, müəllimlər, sizə düşə bilər. Deməli, indi mən adı onluq kəsirləri keçdim, eləmi? Mən sizə gələn dərsə, müəllimlər, MHM-in kitabını atacam, iş məsələləri işləyəcəksiniz. Yaxşı, YouTube-da da mənim izahım da var. İş məsələləri. Oldu mu? Gələn dərs. Çünki iş məsələsi bir dənə gəlir, sınağa da birini salmışıq. Özə bilirsiniz necəsini salmışıq, müəllimlər? Miqə düşmüş tipi salmışam sizə. Ki, yəni siz görəsiniz ki, imtihana necə suallar gəlir. Yaxşı? Onsuz da mən sizə deməyə bilərəm, siz nə bilirsiniz mən hansı kitabdan nəyi tapmışam, düzdür. Amma mən səmimi deyirəm ki, onu biz seçmişik ki, görəsiniz də o sualları. Onsuz siz haradan bilirsiniz ki, məndə elə kitablar var ki, o bəlkə də sizdə yoxdur. Deməli. Məsələdir. Hə, də yəni. Sizin o məhlul məsələləri var, izahınız. Müəllimə, məhlul məsələsinin bir neçə dənə, mən ki, axırıncı dəfə məhlul məsələsi atmışdım, ey, çoxlu suallar vardı. Onun pdf-i kimdə qalıb, mənə atsın, onun izahını çəkəcəm.
Əslində izah eləmişəm. Noyabr qrupuna atmışdım. YouTube-a yazın Ahmet Çarova. Hə, hamıya atmışdım. Bütün ödənişsiz qruplara hər yerə atmışdım o link, o şey PDF taparam yaxşı. Müəllimlər bu suala baxın. Çitan 42%. Amma onu məndən kimya müəllimləri də istəyiblər. O günlər kimya qrupunda çəkəcəm onlar üçün də. Deməli, baxın, müqayisə edəndə da dövrü onluq çətir kimi müəllimlər açmağa ehtiyac yoxdur. Yaxşı, ki tam 42, 42, 42, 42 belə gedir də. Biz də bilirik ki, adıcı uşaqlara məktəbdə nə tör öyrədirik? Onluq çətirləri müqayisə edəndə gərək vergüldən sonraki rəqəmlərin sayını bərabərləşdirək, düzdür? Vergüldən sonra, məsələn, bu birində 6 dənədirsə, bunda da 6 dənə eləyəcəm. Qoy hamısında 6 dənə olsun. Düzü. Bunların içində ən böyük hansı oldu? Əlbəttə ki, baba görəcək ki, göyrəşdə. Ki, tam dövrdə 42 daha böyük oldu. Aydın oldu mu? Aydın mı? Sonra, sonra mənim, bax, sizə düşə bilər ki, məsələn, məxrəci 38 olan, ixtisar olunmayan kəsirlərin sayını tapın. Yadınıza saxlayın. Bax, bu tiplərdə eylər düsturu yadınıza gəlməlidir. 38 olan nədir? Yadınıza gəlirmi? Belə tip suallar var idi. Deyir, 38 ilə... Sadə qruplarına ayrılırıq, mənim mən sonra... Aysan, bir dənə xahiş edirəm, hamı birlikdə danışmasın, mən danışacağım. Deməli, sual belə olur ki, 38 və 38-dən kiçik olan qarşılıqlı sadə dəftərin sayı. Elə eyni tip sualdır da, müəllimlər. Qarşılıqlı sayda o deməkdir ki, ixtisar olunmur. Düzdür? İxtisar olunmur. İndi gözləyin, baxın, görün, eləyəcəm. Məsələn, 38-dən kiçik olan sadə vurğu arıram 19. Elir düsturu yadınıza gəlməlidir. Niyə? Özü, müəllimlər, bir də mən bu bazar günü hamıya elan edirəm və hamı məni eşitsin. Natural, adınlıq, faiz. Yaxşı mı? Natural, adınlıq, faiz. Üç mövzunun qaydalarını, düsturlarını, hər şeyini təkrar soruşacağım. Yaxşı? İndi deyəcəksiniz ki, Arzu müəllimə üzr istəyirəm, bizi uşaq yerinə mi qoyur, bizdən düstur soruşacaq? Elə deyil müəllimlər. Düsturlar var ki, bilməlisiniz də, yəni onu əzbərə bilməlisiniz su kimi. Yaxşı, ona görə xahiş edirəm. Müəllimə, bazar günü bizim öz dərslərimiz var, 6-nın yarısı və axşam. Ona toxunmuram mən. Onun ona aidiyyatı yoxdur. Bazar günü gün orta eləyək. Deyim da sizə saat neçədə? Gün orta yeməyindən sonra, məsələn, 2-də falan eləyək. 2 saatlıq falan eləyək, dərpoy olsun. Sonra axşam öz dərsimiz öz yerində, yaxşı? Onuna qatmayaq. Babam söz olmasın, malı bana qatmayaq. 38. Allah canını sağ eləsin. Tamam, mənim. 38 vurulsun, 1 çıxaq, ada 1. Ada 1 nədir? Müxtəlif sayılır. 2-də 1. 1 çıxaq, 2-də 1. 1 çıxaq, 10-da. Bir də mən bazar günü sizə təkrar elədənə sırf qəbul tipli suallar verəcəm sizə. Sizə bunu həll edirsiniz, müəllimlər. 38 vurulsun, 2-də 1. Burada vurulsun, 19-da 18. Bunları da ixtisar edirik. Cavab olur 18. Aydın oldu mu, müəllimlər? Yes? Bəli, bəli. Ay, sağ olun. Sonra, getdik digər suallarımıza. Sonra hansı tiplərcə? Bunları dediyi tanışdıq, düzdür mü? Mənim, sualı necədir bizə edə? Sualı qeyd edin. Mənim, deyirdim ki, məxrəci 38 olan və ixtisar olunmayan kəsirlərin sayını tap. Sonra, bax, bizə nə gələ bilər? Hə, müəllimlər, bir də sizə nə gələ bilər, deyim, adı onluq kəsirlərdən. Məsələn, deyək ki, kəsirlərdən hansını sonlu onluq kəsir şəklində göstərmək olar. Məsələn, verib 24-də tutalım ki, 7, verib 83-dən, məsələn, 41. Yadınızda saxlayın, sonlu onluq kəsir odur ki, yəni sənsiz onu onluq kəsir şəklində göstərə bilirsiniz. Məsələn, bax, 2-də 1 sonlu onluq kəsirdir, çünki 0,5 yazaram. Amma mən yoxlamalıyam, görəsən 24-də 7-ni göstərə bilərəmmi? Ona görə 24-ü sadə vurğulara ayırıram. 2-yə bölürəm 12-yi. 2-yə bölürəm 6, 2-yə bölürəm 3, 3. Müəllimlər, yadınızı saxlayın. Sadə vuruqlara ayıranda görsəniz ki, 2-dən 5-dən başqa nəsə vuruq var, bilin ki, işləriniz çorlandı. Aydındır. İşlər çorlanır və siz bunu, deməli, onluq kəsirə çevirə bilməyəcəksiniz. Bu olacaq nə? Dövrü onluq kəsir. Hansı dövrü onluq kəsir? Qarışıq dövrü onluq kəsir. Aydın oldu mu? Aydındır mı? Hə, müəllimlər? Aydın oldu. Bir də təkrar edirsiniz. Məxrəci sadə vuruqlara ayırırsınız. Əgər 2-dən 5-dən başqa nəsə vuruqlar görsəniz, bilin ki, o, deməli, qarışıq dövrü onluq kəsilir. Aydın oldu.
Bizə də qal. Oldu. Nətər daranız şəkillərlə? Qarışdırırsan. Qarışdırırsan. Bunu sizə bir dənə qəşəng yolunu öyrədeyim. Bax bu məsələn bu üçün. Baxın. Kimin lap kitab qabağındadır, cavab kartına da baxar, düz eləmişik. Bax. Var da qabağınızda güvən kitabı elə, köhnə. Var? Var qarşınızda. Müəllimə, bu açıqsın deyim birləşməsidir. Bax, çoxluqlar 18. Müəllimə demirik. Çoxluqlar 18. Mən bilmirəm müəllimə. Qoyun mən öyrədim, cəmaat da başa düşdüm bu şəkillərdə nə baş verəcək. İndi bu asan şəkildir də görürsüz. Mən belə eləyirəm, bax, qara yerə 1. Bütün boşluqları dolduracam. Belə deyək də, bütün dərmə deşikləri dolduraq. Bax, 2, 3, 4, 5, 6, 7. Rahat buradan görürsünüz də, B çoxluğunun içində 3, 4, 6, 5 var. Elə müəllimlər? A çoxluğunun içində 1, 2, 3, 4. Bizdən rənglənmişik səni soruşur, yəni biri soruşur. Gəlin gedək görək, haradadır birin cavabı. A variantına baxın. Aynen. Səsiz getdi. Buradayam müəllimə mən. Müəllimə, mən eşidirsiniz? Yox, səsiz gəlmirdim. Hə, müəllimə, orada səs yerinə toxunun. Deməli, bizdən biri soruşur, müəllimlər. İndi, A variantına baxın. A ilə B-nin birləşməsi nədir? 1, 2, 3, 4, 5, 6. Düzdür, 3, 4, 5, 6. A ilə B-nin birləşməsindən C-ni kəsişdirsək, bəyəm cavabı 1 alacaq mı, müəllimlər? Yox. Cavab nə olacaqdı? 2, 3, 6. Deməli, A variantı deyil. Düzdür. Gedək B variantına baxaq. Bax, A ilə B-nin birləşməsi 1, 2, 3, 4, 5, 6-dır. C, bax, bu fərqlidir. C nədir? Yəni, C-də bunlar çatışmır. Müəllimlər, C-də çatışmayan nədir? 1-dir, 4-dür, 5-dir. Razısınız? C-də çatmayan da 1, 4, 5. Amma mənə lazımdır 1 olsun. Deməli, B variantı deyil. Gedək C variantına. B ilə C-nin birləşməsi. Baxın, B ilə C-nin birləşməsi 2, 3, 6, 7, 4, 5-dir. Elə müəllimlər? Deyərində A-da bunlar çatışmır. Baxın, çatışmır da müəllimə. Fikir verin, bunların birləşməsində bu çatmır. Deməli, cavab C variantıdır. İnanın, bu ilə həqiqətən var. Bir qram da çatmazsınız. Həqiqətən. Çox qəşəng yoldur. Bax, lap istəyirsiniz, bax, bu əyri-üyrü şəkil, bax, bunu işləyək. İşləyək bunu. Görün, nə qəşəng işləyəcəyik, baxın. Birində deyim, bəli, çünki səs keçmişdir, mən işləyəcəyik. Cavab kartı hamınızın əlinizdə var da. İstəyirsiniz, baxın, görəcəksiniz ki, düz deyirəm. Bura 2 yazıram, bura 3 yazıram, bura 4 yazıram, bura 5 yazıram, bura 6. Dedim, axı, dərmə deşikləri doldurduq. Bu da 7, elə? Müəllimə, rəngli hissəni soruşur, yəni bizdən nəyi soruşur? 1-i, 2-ni, 5-i. Gedək görək, hansı misalımızın cavabında 1, 2, 5 alacaq. A variantına baxın. B fərqlidir A, yəni B-də çatışmayanlar. Müəllimlər, B-də çatışmayanlar nədir? 1, 3, 6-dır, düzdür? 1, 3, 6. Şəkilə baxın. B-də çatışmayanlar 1, 3, 6. Kənar səsləri bağlayın. 1, 3, 6 yox, hətta 3 də yox. 1, 6 çatışmır. Elə B-nin özündə. Sonra deyir, C-də fərqlidir bundan. Deməli, C-də nə çatışmır, baxaq. C-də çatışmır onda 1, sadəcə 1. Deməli, A variantı deyil. Mənə lazımdır ki, cavabı 1, 2, 5 alım. Aydındır mı, ay müəllimlər, mən nə danışıram? Aydındır mı? Bəli, bəli, bəli. Aydın. Gedək indi B variantına baxaq. Bax, B ilə C-nin birləşməsi nə verir bizə? 2, 3, 4, 5, 6, 7, elə? 2, 3, 4, 5, 6, 7-də deyir, A-dakı çatışmır. Cavab 1 eləyir. Bəyən, mən 1 axtarıram. Mənim axtardığım 1, 2, 5-dir. Deməli, B variantı da deyil. Aydındır? Gedək C variantına. A ilə B-nin birləşməsi. Müəllimlər, A ilə B-nin birləşməsi 1, 2, 3, 6, 4, 5-dir. Elə? Daha doğrusu, A ilə B-nin birə düz dedim. Deyir ki, C-də bunlar çatışmır. Vav, baxın, C-də çatışmır. Fikir verin. Bax, C-də nə çatmır? 1, 2, 5. Gördünüz? Razısınız mənlə? Şey variantı. Bəli, cavab düzə variantıydı. Qutardı, getdi. Yes. İndi başa. Mənlər, başa düşünmüşə. Bax, bu şəkillər bu cür işləyin. Miqə də gəlirdi bu tip suallardan. Sizə də gələ bilər. Yəni, inanın ki, hər zamanda ödəyəcək. Ala. Bir dənə ola, kimdəsə kənar səs açıq qalıbdır. Stolun tıqqıltısıdır. Nədirsə? Şaq-şuq səslər gəlir. Kimdədir o səslər? Bax, 3 nəfərdir. Ya Nuriyə müəllimədədir, ya Gültəkin Qocayevada. Kameralarınızı bağlayın, müəllimlər. İndi evdə siz birdən. Baxın, səslərinizi bağlı saxlayın ki, çaxşuq səsləriniz gəlməsin. Aha, keçdik. Sonra bu getdi.
Gedirəm mən. Kəsirlərdən suallarım var idi, bir variant. Hə, deyəcəksiniz müəllimə, narahat olmayın. Sadəcə indi gözümə dəydi, dedim qoy sizə suallar verim. Bax, mənə gəlir ki, artıq belə çətin suallar da işləyə bilərsiniz, baxın. Çoxluq dərsini keçəndə keçəcəm. Bəlkə verin bir dənə sual. Hə? Verin. Görün, işləyin, görün, işləyə bilirsiniz. Ay, 20-ci. Bir dənə. Hə, bir dənə. Lap istəyirsiniz, mən sizin üçün rəqəmləri yazım. Sizin əlinizdə yoxdursa da. 1, 2, 3, 4. Bütün yerləri doldururam. 5, 6, 7, 8. Çox. Yazın görüm. Sizin axtardığınız nədir burada? Mən dıdı. D variantı. Yox, sizin axtardığınız nədir? Qarar yerləri axtarırsınız da. 2 ilə 6-nı, düzdür? 2 ilə 6-nı. Bilmirəm. Bəli, müəllimə. Əminsiz dedi. Bəli. Bəli. Kəsişməsindən C-ni çıxır. Çatışmasın. Səhv deyirsiniz. Səhv deyirsiniz. D dediniz, C dediniz. Kim deyir onu? C deyir, D deyir. D. Hə, D. Qadaş düzdür. Afərin. Çünki, bəli. Deyir ki, baxın, A ilə B-nin kəsişməsi nə verir müəllimlər? 2, 4, 6. Misal kimi yazaram da. Deyir, C-də bu çatışmır. C-də bu çatışmır. Yox, yox, C-də çatışmır. C-nin özündə, hə, C-nin özündə 4 var, bax. Fikir verin, C-də 3, 4, 5-dir. C-də şey yoxdur, 2 ilə 6 yoxdur. Ay, sağ olun, bəli. Bizə də lazım idi 2, 6. Qəşəng. Müəllimlər, başa düşdüyü də bu şəkilləri artıq işləməyi. Hələ? Bəli. Qəşəng. Artıq müəllimə, ələdi müəllim kitabla da işləyərik, yoxsa... Müəllimə, belə deyək də, bazamızı möhkəmləndirək, təkrarda onlardan çox şey işləyəcək. İndi bu dəqiqə müəllimə, mən sırf ələdi müəllimin kitabını işləsəm, inanın ki, çox müəllim büdürəyəcək, işləyə bilməyəcək. Yəni, orada sırf özünü işləməsi de seçib işləmək də olar. Yəni, onu seçib mən işlədəcəm. Müəllimə, mən işlədəcəm. Mən onsuz da sınaqlarıma seçmə suallar salıram da. Baxmısınız mənim sınaqlarıma? Seçmə suallar olur. Qoşulmamışam. Bu ay qoşulmamışam. Hə, yox, onlar şey. Bağ 74 türlü suallar gələ bilər. Yaxşı, mənə D variantındakı suallarınızı deyin gəlsin. B-dən. Aha, gəldik B variantına. Sual verin. Hə, 27. Baxın, Məlmər B variantında səhifə 32-də sualı olan varsa səsini çıxarsın. Yoxsa gedirik biz o biri suala. Var yoxsa yox? 11, 11-ə baxarsan. Məlmər, ona da baxarsın. Yaxşı, ona da baxıram, 11-ə də baxıram. Düzdür? Məlmər, 10-cu sualda baxın, bir məntiq var. Deyir ki, müəllimə, sıfır tam dövrdə bir nə deməkdir? Sualın sahibi səsinə açıq saxlasın, qalanlar bağlasın. 10-cu sualın sahibi kimdirsə mənlə kontakt olsun. Sıfır tam dövrdə bir nə deməkdir müəllimlər? 9-da 1 deməkdir. Düzdür? Ay, sağ ol. Sıfır tam dövrdə 3 nə deməkdir? 9-da 3 deməkdir. Razısınız? Sıfır tam dövrdə 6 nə deməkdir? 9-da 6 deməkdir. Gətirin yerinə qoyun hesablayın da canım gözüm. Niyə hesablamamısınız? 1 bölünsün, Məlməcan, 1 bölünsün 9-da 1, 9 demək deyilmi? 1 bölünsün B, yəni elə bir ki 9-da 3-ün tərsi, 3-də 9-da o da 3 eləyir mi məlmə? Tez bazar işləyirik də. Sonra, başa çıxdınız mı məlmə? Yerinə qoyub hesablayacaqsınız, daha istəyirsinizsə həll edin. Yəni. Sonra, 11-ci sual izah edeyim mi? Deyir ki, baxın, sürəti 76 olan neçə ixtisar olunmayan, düzgün olmayan adi kəsir var? Məlmə, eylir düsturu yadınıza düşürmü burada? Hə? İxtisar olunmayan. Yəni, bax, sualı ya belə qoyurlar, ya da deyirlər ki, 76 ilə, bax, bir qulaq asın, 76 ilə 76-dan kiçik olan, belə deyək də, qarşılıqlı sadə ədədlərin sayını tapıq. 76-dan kiçik olan nədir? Məkdə elə düzgün olmayan kəsirə gəlir, çıxır da müəllimlər. 76-da 76-nı götürməyəcəm, çünki bu ixtisar gedər axı bir qalar, düzdür? Ona görə də eynir düsturu yadınıza gəlməli idi. Eləmi müəllimlər? Nətər fikirdi? Sadə qruplara ayrıb işləmək. Aha, 30... Bir başı ilə eynir. 19, yəni, bəli, eynir düsturudur da, müəllimə, 76 vurulsun, 1 çıxaq 2-də 1 eləyir, 2-də 1, çünki bizim düsturumuz nə idi?
idi? Ədədin özü vurulsun bir çıxaq A'da bir. Bu A nəyin A'sıydı? A müxtəlif sadə vuruğuydu. Bir çıxaq B'de bir. Yadınıza düşür mü? Düzü müəllimlər? 2'də bir. Vurulsun 1'dən 19'da bir çıxanda 19'da 18 edir. Razısınız? Cavab elədi 36. Hə müəllimlər? Sualın sahibi. Aydın oldu mu sual? Bəli müəllim, bəli. Aydın. Yaxşı. Yani burada düzgün desəm müəllim, onda da 30-70 müəllimə düzgün kəsir desə deyə bilər əslində. Yenə eyni şeydir, eyni şeydir. Eyni şeyə gəlib çıxacaqsınız. Eyni şeyə gəlib çıxacaqsınız. Sonra sual verin zəhmət olmasa. Bu səhifədə başqa sualınız var mı? Xahiş edirəm sualları verin, bitirək. Biz gedə biraz da iş məsələlərinə baxacaq. Cəmrə müəllimə 5-ci sual. 13-ə baxın da orada 13. 13 yaxşı. 13. Burada 13 yoxdur. Hara getdi bunun 13-ü? Yəqin o bir səhifələrdə qaldı. Qoy baxım. Və olsun ki, burada kopyada düşməyib. Qoy görüm 13-ü tapsam deyəcəm. Deyəsən yoxdur müəllimə, düşməyib kopyada. Kimdə varsa şəkili bir dənə qrupa atsın. Mən 13-ü gətirim ekrana. Ona qədər digər suallarınız varsa verin. Baxın, burada kopyada yoxdur. Nəsə düz PDF eləməyiblər. Səhifə 32-də deyilə müəllimə. Səhifə 32 yoxdur da burada kopyada. Baxın, PDF-liyiblər, amma 32 yoxdur. Mən ekrana gətirə bilmirəm. 33-də. Məndə 33-dür. Hə, yoxdur da müəllimə. Baxın, 34 gəlir. 33 hara gedibsə yoxdur. Yoxdur 33. Baxın, qarışıqdır. Siz mənə atın. Hansı səhifədədirsə bir dənə nə olar? Atın, mən baxım. Olar mı? Atırsınız mı? Qrupa attım müəllimə. Müzakirə qrupumuza. Müzakirəmizi attınız. Bəli, bəli. Gözün. Burada yadınızı saxlayın. Deyir ki, kəsirin ən böyük qiymətini tapın. Siz? Belə deyək də, mən sizin yerinizə olsam bilsin, eləyərəm. Bunları parçalayaram. N plus N-də, N plus N, belə yazaram, düzü. Üstə gəlsin, 5 bölək N plus N. Belə yazsam daha düzgün olmaz mı müəllimlər? Deməli, 5-in bölənlərini. Aysa, 5-in bölənlərini düşünəcəksiniz. Onsuz da M-lə N, 1-lə N arasındadır. Ən böyük qiyməti üçün M-lə N-ə mən 1 deyə bilmərəm müəllimlər. Çünki elə bunlar 1-dən böyükdürlər. Fikir verirsiniz mi? 2-3 verərəm. Nə verək onda? Nə verək? Ancaq 5 verə bilərik də. Çünki, baxın, kəsirin ən böyük qiymətinidir. Əslində deməli idi ki, ən böyük natural qiyməti. Çünki ən böyük qiyməti deyirsə, mən M-lə N-ə 2 deyə, 3 deyə bilərdim də, düzdür. İndi burada, bilirsiniz, neyin yərik? M-ə gəlin 2 deyək, N-ə 3 deyək. Başqa yolum yoxdur, xay müəllimlər. Çünki naturaldırlar axı bunlar. Ona görə də 2 plus 3, bu daha doğru olardı. Cavab da 2 tam edir. Aydındır, müəllimlər? Mən o 1-i unutmuşam, o da sizə gəlməmişəm. Sonra, sual var mı? Deyin gəlmə. Bu tərəfdə 5-ə bölüm. Başqa sualınız yoxdursa, mən mehəyimi paylaşım. Var mı sual? Müəllimlər, sual var mı? Zəhmət olmasa deyin. Yoxdursa, iş məsələləri işləməliyik biz. Bir də mehəyimdən sizə maraqlı suallar verin. İş məsələləri indi sizə YouTube-dan atacaq. Mən mehəyimi xeyli izah eləmişəm. İş məsələsindən bir dənə sual həmişə demək olar ki, düşür. Yoxdur sual? İş məsələsindən üçlü var ya, üçlü. İş olanda düz olur. Allah, o şey... O üçlü izah eləyəsiniz. Bircə dəqiqə məlumə deyəcəm. Bircə dəqiqə deyəcəm sizə. Üç dənəli, məsələn, üç fəhlə, beş xalçanı, nə bilim neçə, onu deyəcəm sizə. O, siz şeylə eləmək istəyirsiniz də, o üçlü tənasüb düzdür. Mən onu sizə üçlü tənasüblə öyrətməyəcəm. Yox, öyrətməyəcəm. Bax, iki fəhlə, üç saat işləyərək, məsələn, 20 kvadrat metr, məsələn, iki, belə deyək də, nə deyirlər, xalça toxuyana nə deyirlər, xalçası olsun. Düzdür mü? Və yaxud da ki, iki dərzi 3 saata 20 paltar tikir. Düzdür? 20 paltar tikir. Sizdən soruşur ki, 4 dərzi 5 saata neçə paltar tikər? Bu tip sualları deyirsiniz də siz mənə, düzdür?
Mənim burada zigzag yaramır. Yox, mən eləməyəcəm. Bax gözlü sizə zigzag öyrətməyəcəm. Ömür boyu da qəşəng yadınızda qalacaq. Bax təsəvvür edin ki, iki dərzi var. Bax biri mənə müəllimə, biri də tam Kəmalə müəllimədir. Düzdür? Bu dərslərdə. İndi mənə deyin görüm, bax mən 3 saat işləyəndə Kəmalə müəllimə də 3 saat işləməyəcəkmi? Hə müəllimlər? Yox. Bax, iki dərzi, biri mən, biri Kəmalə müəllimə. Mən 3 saat işləyirəmsə, Kəmalə müəllimə də 3 saat işləməyəcəkmi? Deməli, biz ikimiz birlikdə 6 saat işləyirik. 6 saatda biz nə qədər paltar tikirik? 6 dənə. Tənasübü belə qurun, dərk eləyin. 6 saatda 6 dənə, 20 dənə don tikdik. Baxın, şərtdə 20 dondur, elə? Sonra 4 dərzi 5 saata. Ay müəllimlər, 4 dərzidir. Hamı 5 saat işləməyəcəkmi? Nə deyirsiniz? 10 saatda burada. 20 saatda buradan, düzdür? 4 x 5 20 saat. Evet. Və qoyuram x. İndi mən burada sizə elə ədəd dedim ki, bölünməyəcək də, amma orada nəsə bölünən ədəd verirlər. 6 vuraq x. 6x bərabər. Olsun da müəllimə, indi mən özümdən verdim axı, düşünmədən verdim də rəqəmləri. Başa düşdünüzmü məni? X də bərabər. Mən də kəsrlə verirdim. Olsun da x bərabərdir 400 bölünsün 6. Gör kəsrlə cavab alamırıq ki, donun indi yarısını tikir də bu günləri. Üçdə birini tikirlər. Bildiniz necə? Anlaşıldı müəllimlər, mən nə demək istədim? Ay sağ olun. Yəni, xeyri olub. Bax, mən sizə bir sual deyəcəm. Bax, təsəvvür ki, Leyla müəllimə ilə Sona müəllimə işə gedir. İkisi birlikdə bir işi 10 saata görürlər elə. Təhlikdə Sona müəllimə bu işi neçə saata görər? Xeyr olsa. Müəllimə zəhmət olmasa bir də təkrarlayın. Leyla müəllimə ilə Sona müəllimə bir işi ikisi birlikdə 10 saata görür. Bəs təhlikdə Leyla müəllimə bir işi neçə saata görür? Düşünün müəllimlər. 5 saat. Xeyr. 5 saat. Ay müəllimə, əgər Leyla müəllimə ilə Sona müəllimə bir işi 10 saata görürsə, o deməkdir ki, Leyla müəllimə də 10 saat işləyir, o biri də 10 saat işləyir. Aydındır nə demək istəyirəm? Əslində, burada 20 saatlıq iş var. Əgər Sona müəllimə işə gəlməsə, Leyla müəllimə bu işi 20 saata görər. Aydındır? Aydındır mı? Bax, məsələn, deyirəm ki, iki fəhlə bir işi 30 saata görür. 30 saata görür, ikisi birlikdə. Deyirəm, fəhlələrdən biri təhlükə neçə saata görər bu işi? 15 saata. Ay, müəllimə, iki fəhlə 30 saata edir. Yox, iki dəfə artıq. 2 dəfə artıq. Müəllim, hərəsi 30 saat işləyir. Hə, deyirəm, indi təhlükdə bir neçə saata görər bu işi? Onda 60. 60. 60 saat. 60, bəli. Biri var, evi tək yığışdırasız. Bəli, bir növ var ki, qızınız gələ kömək ilə. Tez qutaracaqsınız işi, yoxsa get. Bax, 2 saatlıq evinizdə uborka işi var, düzdür müəllimə? 2 saatlıqdır. Amma qızınız gəlib kömək eləsə, siz onu 1 saata qutaracaqsınız. Çünki 1 saatda qızınız işləyəcək axı sizlə bərabər. Aydındır? Amma işləmə gücləriniz eynidir. Müəllimə, onlar bir söz deyim. Bəli. Müəllimə, siz o tip misalları MHŞM-lə, ən çox MHŞM-də rast gəlinir. Canım gözüm, elə mən də ondan eləyirəm də. Gələn dərsə, mənim izahım var müəllimə YouTube-da. Nədir baxmamışsınız? İş məsələləri Arzu Əsgərova izah eləmişəm. İndi mən məsləhət görürəm ki, dəyərli müəllimlər, gəlin iş məsələləri işləyin. Hə? İşləyək. MHŞM-lə, müəllimə, MHŞM-in 50%-ini izah eləmişəm. Mən sizə ev tapşırığı verirəm. Ev tapşırığı. Yazın zəhmət olmasa. Ev tapşırığı. MHŞM-in kitabını atacam. Təzə qrup. Köhnə qrupdan da kim gecikmişdirsə, onlar da işləsin. Ev tapşırığı, MHŞM, iş məsələləri. Nə olar, o kənar səsi bağlayın. O kim nədir, o daqqadaraq, daqqadaraq səslər gəlir. Elmira müəllimədə. Elmira müəllimə, nə edirsiniz orada siz? Deməli, MHŞM iş məsələləri. Aydın oldu mu müəllimlər? İş məsələsi ibtidai sinif kitabından atacağım. İndi mən öz kitabımdan iş məsələlərini gətirirəm ki, o da müxtəlif illərdə müəllimlər miqə düşmüş iş məsələləridir. Ha. Onu mən kitabıma əlavə eləmişəm. İndi gözləyin, onu paylaşım. İş məsələsi işləyəcəyik. İş məsələsinin düsturunu hamı bilirmi? Hə, müəllimlər?
Müəllim, o xüsusi düsturu bilmirəm. Arzu müəllim, mən ya plus 1 bölək 1. Bir ayda iç məsələləri ayrıca Müəllim, iç məsələləri ayrıca o kitabı atacağam sizə. O kitabdan iç məsələlərini məndə məmdə var. Sinif müəlliməsidir. Yəni imtahana görə almışdıq. Yəni Ayşə sən rusca da bax müəllimə onun hamısını işləyəcəksiniz. Yaxşı, iş məsələsi. Mütləq işləməlidir. Mütləqdir, vacibdir. Çünki iş məsələsi sizə düşür. Hələ mən sizə hərəkət məsələləri işlədəcəm. Hələ mən sizə yaş məsələləri işlədəcəm. Oradan. Müəllimə o qaydası rəhmət olmasa varsa atarsınız da biz. Canım gözüm var. Bax iş məsələsinin qaydası var. Qoy bir dənə mən tapım hardadır iş məsələsi. Öz kitabımdan tapım. Qoy testini verim. Qaydasını buradan kəsib ataram. Ya da ki, sizə video izahım var da, müəllimə. Video izahım var, onu da göndərəcəm. İş məsələləri. Boru, hovuz, dərs 28. Bizə də müəllimə, yadınızda saxlayın, dərs 28. Yaxşı? Dərs 28. Bu mənim ibtidailər üçün yazdığım kitabdır. Dərs 28. Mamanız ibtidaidən neçə bal yığdı, müəllimə? 52 bal. Ay maşallah. Ay maşallah. İnşallah. Hə bax bu da hazırlaşmışdı. Kimdən? Özü? Festə. Yox, festə 3 aylıq elə qoşulmuşdu imtahana yaxın. Hə, lap yaxşı mənim. Lap yaxşı. Mən dərslərimi necə YouTube-dan görməyim. Mən sonradan sonra rastlaşdıq vallahi. Sonra əvvəllər elə şey olsaydı qoşulardı. Hə, sonradan bildim ki, sən iqtisadi müəlliməsin. Yox, mənim iqtisadi müəllimi də öyrəm. Mən riyaziyyat müəllimiyəm. Amma hələdir müəllimin öz kitabı. Baxın. Deməli, iş məsələləri, bax qaydalarını bunu sizə kəsib paylaşacağam. Yaxşı? Bunu kəsib paylaşacağam. İş düsturları nədir? A-da 1-sə gəlsin, B-də 1 bərabərdir. Nə? T-də 1-ə. Bu bizim bir dənə quru, qotur düsturumuzdur, iş düsturu. Başqa iş düsturu bilən varsa mənə desin, xahiş edirəm. Var mı? Yoxdur. Düzdür? Bir dənə budur bizim düsturumuz. Boru hovuz məsələsində də budur. Biri doldurub, biri boşaldanda ayrı yazıb müəllimləri. A-da 1 çıxılsın, B-də 1 bərabərdir, T-də 1 olur. Aydın oldu? Aydın oldu. Ay sağ olun. Getdik. Çox. Bu da ki, məsələn, tənasib qurma falandı, iş məsələlərində tənasib qurmadı. İndi onları yavaş-yavaş edəcəm. Gəlin getdiyim müəllimlər, bugünə qədər gəlin gedək görək. MİQA, sertifikasiyaya nə təri iş məsələləri düşüb. Hamı razıdırsa baxaq, mənim kitabımdan baxırıq. Amma deyirəm, ha, sualları mən tərtib eləməmişəm, başqa kitabdan götürmüşəm. O da ki, MİQA sertifikasiyada olubdur. Axırını, bu iş məsələsini deyirəm, ha, yoxsa ümumi kitabı demirəm. Qayyaş məsələsini də oradan işləyəcəyik. Çünki əjdaha sualları var. Əjdaha sualları var həqiqətən. Deməli, getdik. Getdik, getdik. Hə, so. Getdik işləməyə. Bax, məsələn, 1, 3, 5. Buyurun. Birinci sual işləyirik. Yaxınlaşdırıram. Görün, hamı görürmü? Bax, yazmışam. Müəllimə dəstək kitabından götürmüşəm bu sualı. Çox yaxınlaşdırmayın da. Bir daha uzaq edin. Edeyim. So, indi yaxşıdır. Bəli, mənim çox sağ olun. Siz istəsəniz, özünüz orada barmaqla uzaqlaşdırıb yaxınlaşdıra bilərsiniz. Sonra mən bunu praktik yolla öyrədəcəm. Mən keçim mizaha, yoxsa yazırıq mı? Keçim mənim. Keçirəm. Mən bilmədim keçim. Yaxşı, mən keçirəm. Deməli, nədir bu? Deyir ki, usta işi, əslində bu iqtisadi müəllimlərdən gəlib bir dəfə bu sual, MİQA-da gəlib. Deyir, usta işi 9 günə yerinə yetirir. Əgər usta gündə 1 saat daha tez işləsəydi, bax, usta bir işi 9 günə yerinə yetirirsə, təsəvvür edin ki, 9 gün işləyir, gündə 10 saat işləyir. Məsəl üçün deyirəm. Mən daha az işləsəydim deyirəm. Bəli. Yəni gözləyin.
Va deyir ki, əgər usta gündə bir saat daha az işləsəydi. Va, təsəvvür edin ki, 9 gün işləyir, gündə x saat işləyir. Mənlə razısınız bura qədər. 9 gün mən bilmirəm də gündə neçə saat işləyir. Yazıram x. Deyir, əgər usta gündə bir saat daha az işləsəydi, yəni x minus 1 saat az işləsəydi. Məsələn, gündə 10 saat işləyirsə, bu dəfə işləyəcək 9 saat. Bütün işi yerinə yetirməsi bir gün əlavə çalışmalı idi. Əvvəl 9 günə qutarırsa, bu dəfə bitirəcəkdi 10 günə. Mənlə razısınız, ay müəllimlər, iş dəyişmir. Aydındır? İş dəyişmədi. Müəllimlər? Müəllimlər, sual aydındır? 9x bərabərdir 10x minus 10a, x də bərabərdir 10a. Fəsəl, usta gündə neçə saat işləyirdi? 10-ca saat işləyirmiş. Cavab E variantı. Müəllimlər, zun bizləri də. Nə topluda var, nə güvəndə var, nə bir şeydə. Bir dənə orada sambalı iş məsələləri bir mənim kitabımdadır. Bir də MHM-in kitabındadır. İndi mən sizə elə iş məsələsi gətirəcəm ki, ekrana. Siz onu işləyə bilməyəcəksiniz. Başa düşürsünüz? Bildim, bildim, müəllimə. İş məsələsi Yaqubovda var mı müəllimlər? Bir 10-15 dənə var. Elə? Razısınız məndən? 10-15 dənədir Yaqubovda. Başqa var, başqa kitabda. Yoxdur. Hardan alaq bə biz yetim? Gedirik ya MHM-dən işləməyə, ya mənim kitabımdan götürəcəyik. Başqa yolumuz yoxdur axı. Yaş məsələsi. Hansı kitabda var ay müəllimə? Bir MHM-dədir, bir də məndədir da daha çox. Düzdür? Onun görə də biz məcburuq da bu kitablarla işləməyə. Yəni ibtidai sinif müəllimləri qrupu deyil bu. Riyaziyyat müəllimləri. Təzə qoşulmuşam müəllimə. Təzə qoşulmuşam deyə təəccübləndim biraz. Dədiz gələn ünvanı səmimi salmışam, hə? Allah haqqı deyəm elə gəl ki, dəhsəsə düşmürəm. Allah həm olsun. Güzel, mən kim işləyin görmüyor. Düz yerdəsiz. Bir də yol məsələləri düşür. Kater məsələləri düşür. Məlimlər sizə. Məlimə, hamını qəbul eləmişəm. Kəmal Məlimə, buradasınız? Məlim, ikini dediniz. İki, iki. Haydi bakalım. Deyir düz asantı işleyin. Gözləyirəm sizi. İşleyin görək. Gələn dərsə bildiniz də tapşırıqlarınız. Gələn dərsə, indi mən indidən MHM-in kitabını da atacağım. Öz videomu da atacağım. Mütləq şəkildə hamınız birə-bir işleyin. Məlim, bu üzə vurulacaq da bunlar. Bu tək mütənasib olduğuna görə. Məlim, birisi nə edəcək? Qayt deyir ki, 18 fərlə 135 kilometr asfaltı 54 günə. Mən onu elə işləmərəm. Bax, qulaq asın. Mən onu elə işləmərəm. Kənar səsləri bir dənə bağlayın. O şaqşuqlar inanın adam beyninə işləyir. Kimdədir o şaqşuq səslər? Kənar səslərinizi idarə edin, müəllimlər. Aha, deməli, burada nə edəcəm? Ay, müəllimlər, 18 fəhlədirsə, 18 fəhlədirsə, bu fəhlələr 54 günə bitirirlərsə, 54 günə bitirirlərsə, deməli, biz burada belə edəcəyik. Təsəvvür edin ki, hamı 18 gün işləyir. Aydındır mı mən nə demək istəyirəm? Hər kəs işləyir. Məsələn, bu fəhlədə 54 gün işləyir, bu fəhlədə 54 gün işləyir, hamı işləyir. Ona görə də 18-i vururam 54-ə. Və tənasibimi qururam. Axırda nə qədər yol asfalt deyirlər? 135-i. Sonra 9 fəhlə, 9 fəhlə neçə günə mən bilmirəm, x yazıram. Axırda nə qədər yol asfalt deyirlər? 225 kilometr yolu. Aydın oldu mu? Müəllimlər, məni dərk edə bilirsinizmi? Bax, bura qədər məni dərk edirsinizmi? Mən nə eləmək istəyirəm? Başa düşürsünüzmü? Yəni, mən onu demək istəyirəm ki, əgər bir fəhlə 54 gün işləyirsə, bizim də işdə 18 fəhlə var. Hamı 54 gün işləyir. Xeyr ola, mən 5 gün işləyəcəm, o biri 50 gün işləyəcək, biri 30 gün işləyəcək. Elə bir şey yoxdur ki, hamımız işə gedirik, hamımız 54 gün işləmiş oluruq. Başa düşdünüz mən nə eləyirəm burada? Müəllimlər. Bəli, müəllimlər, yüz səsi.
10'dir. 18 vur Erdoğan. Her vaxtınız xeyir olsun. Vuraq 225. Bərabərdir 135. Vurulsun 9 x. Aydın oldu mu? İndi burada ne? Məlimə. Hansı testdəndir? Bağışlayın sözünüzü. Məlimə kitabımdandır. Arzu Əsgər var yazıq. Deməli 18 vur 54. Sizə evə mehimdən verəcəm tapşırığı. Sizə gəl 225. Aha, belə yazdım. Razısız da bura qədər. Həm müəllimlər. Hər tərəfi 9-a bölürəm. 9-a bölürəm. Eləyir 25. 135-i 25-ə bölərəm. Bölə bilərəmmi görəsən? Bölə bilərəmmi? 35, 14. Məncə yox, bölənmərəm. Yoxsa bölə bilirəm? 5-ə bölürəm. Yaxşı, 5 yazıram. 5-ə bölürəm. 27 yazıram. Elə müəllimlər. İxtisar aparıram da tərəf-tərəfə. Başqa qeyri-adi bir şey eləmirəm. 27 ilə də 54-ə apararam. Burada 2 qalar. Müəllimlər, nəticədən mən alıram 2 vur 5 vur 18. 180. Cavab 180-dir. Aydın oldu? Bəli. So, yəni bu tiplərdə özünüzü yorum, üçlü tənasib qurum, ay nə bilim, qayçı qaydası eləyim, ziqzaq eləyim, elə düşünməyin. Yəni bunu bir dənə dərk edin. Bəli. Yazmaq. Bəli, üçlü tənasibəsində yəni biraz rahat yoldu axı elə bilim. Necə? Mənim rahat yolu bax. Ay canım gözüm, rahat yoldu. Bax 18 fəhlədir, 54 gün işləyirlərsə, ham 54 gün işləyir elə müəllimə. 18 vur 54 bizim günümüzdür. Çıxaq. Tre qoyuram 135. Tənasib qururam da müəllimə. Aydındır nə edirəm? 9 buraq, mən günü bilmirəm. X axırda nə qədər yol çəkirlər? 225. Fiso getdi də bu tənasibi eləməlisiniz. Aydın oldu mu? Bəli. Çarpaz vurar. Yox, hə, çarpaz. Çünki burada düz mütənasib asılılıq var da, belə. Belə vurub işləyirsiniz çarpaz. Bəli. Aha. Sonra bəli. Getdi işləməyə. Yaxşı. Zəhmət olmasa, işləyin 3-cü sualı. Ha, görürsünüz mü? Adi ibtidailərin, riyaziyyat miqdarının suallarıdır bunlar. İlişirsiniz bu buradakı suallarda. Müəllimə, bu günləri ədədlərin müqayisəsi mövzusuna baxırdım. O sinifçilərin deyib bizə ki keçmisiniz yoxsa Müəllimə, əslində siz də bilməliydiniz onu. Əslində siz də bilməliydiniz ədədlərin müqayisəsi üçün qəşəng olur. Hə, çox sağ olun. Qəşəng. Qəşəng. Siz də baxasınız, yəni lazımdır sizə də. Əslində çox. Bax məsələn, siz adətən siz riyaziyyatçılara bilirsiniz necə suallar düşür müəllimlər. Deyir ki 3K üstə gəlsin 81 bərabərdir 3Z üstə gəlsin 96. Riyaziyyat müəllimləri istəyir ki bir K-ya bərabər eləsin, nə eləsin. Mən deyirəm eləməyin. Müqayisə eləmək istəyirsənsə bunları tulla, bunları da tulla. Kiçik yanda duran daha böyükdür. Deməli K böyükdür Z-dən. Görürsünüzmü? Bu ibtidaidən gəlir bu qayda var. Aydın oldu? Müəllimə. Geometriya kitab vardı. Onun adresini deyəndə Səhər qızım Bakıya gedir. Mənim 28 mayda nömrə ataram mən sizə. 28 mayda onlar onu satırlar. Deyərəm. Ataram nömrə. Yadıma salmam o mənim. Dərsdən qutaranda deyərəm atarsız. Aldırmaq istəyirəm. Hə mənim. May geometriya bir. Aha yazın görüm zəhmət olmasa. Üçüncü sualı. Nə ola, bir dənə qıraq səsləri bağlayıb açmaqda diqqətli olun. O kənar səsləri, vərəqlərimizin səsi belə gəlir. Sonra müəllimlər dərsə qoşulanda əziyyət çəkirlər. Nazim müəllim şəkil atıb. Bu görək nə şəkildir? Hə, misal fərq edib. Yaza bilirikmi müəllimlər? Çəkinməyin, deyin. Bacarmırsınız, deyin ki, bacarmadıq. Alınmadı. Öyrənəcəksiniz. İndi mən sizə izahlarımı da tapım atım YouTube-dan. Görəcəksiniz. Deyin müəllimə. Hamı razıdırsa deyin mi? Deyin müəllim. Aha, deyirəm. Deməli. Deməli. Deyil müəyyən işi 3 usta 10 günə,
5 şagird isə 12 günə yerinə yetirir. 4 usta, 4 şagird birlikdə bu işi neçə günə yerinə yetirər? Ay müəllimlər, mən bilirsiniz nə edirəm? Nə edirəm? Müəyyən işi 3 usta 10 günə elə. Bax, təsəvvür edin ki, kənar səsləri nə olar bağlayın. Bax, bir də deməyim. Kim idarə eləmirsə həmin müəllimi çıxardacağım. Aha. Deməli, bax burada deyir ki, müəyyən işi 3 usta 10 günə. Təsəvvür edin ki, ustanın hər biri gündə neçə detal hazırlasın. Özümüzdən detal verək də. 3 vuraq 1, vuraq 10. Qoy adama bir detal hazır. Deməli, 30 detal hazırlayırlar. 5 şagird isə 12 günə. Laf belə eləyək. Ustaların hərəsi gündə 2 detal hazırlasın. 3 vuraq 2 vuraq 10. Məndən razısınız? Bir nəfər mənə hə yox desin, özümdən xəyal ədəd verirəm. Sonra 5 şagird isə 12 günə. Bax, detal 60 dənədir elə. Detal 60 dənədir. 5 şagird isə 12 günə yerinə yetirirsə, 60-ı bölürəm, 12 günə yerinə yetirir də, düzdür? 60-ı bölürəm, məsələn, 12-yə günə düşür 5 detal. Deməli, şagirdlərin də hərəsi gündə bircə detal hazırlayır. Baxın, 5 vur 1 vur 12. Yenə də 60 detal elədi mi? İndi mənə deyir ki, 4 usta, 4 şagird. Mən bilirəm ki, usta gündə 2 detal hazırlayır. 4 vuraq 2, düzdür? Hərəsi gündə 2 detal hazırlayırsa, 4 usta gündə 8 detal hazırlayar. 4 şagird isə hərəsi gündə 1 detal hazırladığına görə şagirdlər də 4 dənə hazırlayır. Toplamda gün ərzində 12 detal hazırlanır. Və mənə deyir, bu işi neçə günə bitirər? Mən də bilirəm, axı 60 detaldan ibarət idi mənim işim. 60-ı böləcəm 12-yə, müəllimlər cavab eləyəcək 5. Buna deyirlər ki, xəyali ədəd verməklə iş məsələsini işləmək. Aydın oldu mu? Müəllimlər, aydın oldu mu? Bəli, biz, mən başa düşdüm. Azı mən də başqa yerinə edə bilərdim bunu. Deyin, müəllim, deyin. Məsələn, mən xəyali ilə işlədim. Siz də öz üsulunuzu deyin. Yəni, bir də elə məsələlər mən 3 usta 10 günə görürsə, bir usta 30 günə görər də işi. Tənasib görürsün, müəllim. Bəlkə tənasib quraq. 3 usta, qoy bəlkə belə quraq müəllimlərə rahat olsun, müəllim. Bildiniz necə? Bircə dəqiqə. Nə olar? Bir dənə kənar səsə, Nuriyə müəllimə, səsinizi tez-tez açıq saxlayırsınız, bağlayın. Deməli, bax, 3 usta 10 günə isə Nazim müəllim, 1 usta x günə. Belə eləyə bilərik də. 1 usta 30 günə də, hə, bunu tapdıq. Yox, 3 x bərabərdir 10. Xeyr, 1 usta 30 günə yox müəllim. 3 usta 10 günə. 1 usta 10 bölək 3 günə hazırlayır. 10 bölək 3, müəllim. Birinci halda 10 bölək 3. Tənasib qurduq da. 3 usta 10 günə, yox, tərs bir tənasib, tərs bir tənasib, ay sağ olun, bəli. Bax, 3 usta 10 günə, 1 usta x günə, bəli, x bərabərdir 30. Şagirdə y deyək, 5 şagird 12 günə, düzdür, hətta biz, ay məlim, özümüzü yormaya da bilərdik. Yaxşı, qoy gedək, 5 usta, 5 şagird 12 günə, 1 şagird x, y daha doğrusu. Mənimlər, 1 vuraq y eləyir, 5-i də vururam 12-yə 60. Şagirdlər də 60. Razısınız məndən? Mənimlər? Bəli, müəllim, bəli. Aha, yaxşı, müəllim, siz tapdınız usta 30 günə, şagird 60 günə, düzdür? İndi, buradan o yana nə eləyəcəksiniz, ay Nazim müəllim? Sonra, müəllim, 1 usta 30 günə görərsə işi, 4 usta 7 gün yarıma görər də. 30-u 4-də bölərəm, 7 gün yarıma görər. Bir usta. Görəcəyi işdə 7 gün yarıma. Bu 7 gün yarıma 15-də 2 hesab eləyək, deməli, belə yazaq. Aha. O birisi də onlar 4 şagirddə. Yox, Nazim müəllim, siz özünüzü zülmə salırsınız, deyim niyə? Əgər usta işi 30 günə, şagird 60 günə görürsə, özümüzdən bir əkob götürək də, 30-dan 60-ın əkobunu götürək. O hansı işdir ki, həm 30 günə qutara bilir, həm 60 günə? Razısınız mı ki, əkobu 60 götürə bilərəm? Hə, müəllim? Olar, müəllim, olar. Ay, sağ olun. İşimiz olur 60. İndi deyək, 4 usta 4 şagird. 60-ı bölürəm, 60-ı bölürəm. 4 usta 4 şagird, düzdür? Bunların, sadəcə biz burada aləmi qarışdırdıq da. Belə çətin olacaq, müəllim.
Belə işləyə bilməyəcəklər axı. Usta 30 günə, şagird 60 günə. 4 usta, 4 şagird. 4 usta işləyəcək. Hətta bizə deyir 4 usta işləsin. Ustanın biri də gündə 30 detal hazır. Onu nətər başa düşsünlər. Mən birinci yolum pis yol deyildi ki, müəllim. Hə? Müəllim, o da yaxşı idi. O başa düşdü, o da yaxşı idi. Ancaq mən fikrimi çatdıra bilmədim. O da yaxşı idi. Olar. Siz yarım-yarım işləyib getmişsiniz, ey müəllim. O sizinki uzun yoldu, mən elə gəlir. Hə? Uzun yoldu. Hətta biz belə də eləyə bilərik, ey müəllimlər. Bir yol deyim sizə. Müəllimlər məni eşidirlərmi? Müəllimlər. Müəllimlər. Ayrı-ayrılıqda tənasib qrup da işləyə bilərsiniz. Bax, məsələn, 3 usta 10 gün, eləmi bu işi? 4 usta x günə. Belə də işləmək olar əslində. 4 usta x günə. Sonra o biri də, məsələn, 5 şagird 12 günə, x şagird 4 şagird x günə. İşləmək varmı belə görəsən? Hə, müəllimlər? Sadəcə yenə də xəyali iş götürəcəksiniz. Məncə ən qəşən yol elə ifridailərin yoludur. Xəyali işlə getməkdir, müəllimlər. Xəyali daha qəşəkdir, daha tez tapacaqsınız. İndi mən sizə onu Yaqubovda da göstərəcəm. Qaydası da var onun. İstəsəz Yaqubovun kitabını ataram, baxarsınız orada iş məsələsini xəyali ilə izah eləyib o da. Yaxşı, dördüncü sualı yazın. Dörd. Mən sizə öz izahımı da atıram. Canlı dərslər çəkirəm. Deməli, qoyun elə indidən yükləyim, çünki sonra yaddan çıxacaq. Yazın görək. Atdım müəllimlər. Yaza bilirik mi? Mənimlər, nə oldu? Səsiniz gəlmir. Yaza bilirik mi? Nazım müəllim, o Nazım müəllim düz deyir, onu düz gəlirdi. Axırın yekunlaşdırılmadı. Deməli, bir fəhlə 30-da 1-in görür, şagird 60-da 1-in. 4 işləyirsə 30-da 4-ün, o birisi isə 60-da 4-ün. Vurulsun x bərabərdir 1-ə, oradan alınır 5, o tənli həll eləyəndə. Biz orada 30-da 1-lə 60-da 1, vuraq x bərabərdir 1-ə işləyirsə. Hər bir... Hə, bir dənə işə. Bəli, hər birini 4-ə vururuz, çünki 4-dür. Toplayıb viraq x bərabər. Bəli, bəl, bax bu deyə bu. 4-dür. Ay, sağ, çünki 4-dür. Bəli, oradan həll edirsən, orada alınır 5. Bax budur. Nazım müəllim gəldi, ora qədər oradan. Orasını gedənlər. Nazım müəllim də olur həmişə. Nəsə gedir, axırda nəsə yadından çıxır, amma eləyir. Yox, müəllim, mən o həll eləmişdim, 5 alınırdı. İkisi bir yerdə 15-də 3-ün 15-də 3 hissəsini eləyir müəllim. Demək, 4 usta ilə 4 şahid, şagird bir gündə 15-də 3 hissəsini eləyir. Amma mən dediyim də qəşəng deyildi də, müəllim. 5 günə. Müəllim, mən dediyim də qəşəng anlaşılan idi, çox rahat idi. Baxın, 3 usta 10 gün. Ay qardaş, hamı 10 gün işləyir də, düzdür? 3 nəfərdilər. Mən qardaş da 10 gün işləyirəm, sən qardaş da, o biri qardaş da, düzdür mü? Toplamda 30 günlük işləyir. Amma mən bilmirəm axı gündə neçə detal var. Qoyaram ki qız. Elə? Sonra 5 şagird 12 günə işləyir elə, 5 vuraq 12, amma neçə detal hazırlayırlar, mən bilmirəm ki. Müəllimlər, indi görün mən neyinəyəcəm, bax, bir dənə də yolu var. 30x bərabərdir 60 y deyil, x bərabərdir 2 y. Deməli, usta şagirdindən 2 dəfə çox iş görür. Buradan da çıxartmaq olardı da, nəsə. Hə, müəllimlər? Ola bilərdi də. Olar, müəllim, bu da başa düşdüm. Bəli, bəli. Ay, sağ olun. Yəni, yollar çoxdur. Sadəcə gələk düşünüb tapasan. Məsələn, mən 4-ü bilirsiniz necə işləyərəm? Deyər, Orxan tək başına işi 12 günə. Səbuhi ilə birlikdə işlə 4 günə. Bu, normal iş məsələsidir. A vur B, bölünsün A plus B. Düzdür müəllim? 6 günə. Bərabərdir ki, bunu eləmişdik də yəqin ki. Hə, müəllimlər? 6 elədi bu. Eləmişsiniz da? 12 vuraq B. B. 12-də 1 üstə gəl. 1 bölü 2 bərabərdir 4-də. Mən bu təniyə həll edəndə alınır. Məlməcan, onsuz bu düstur da oradan gəlib də. Bu da oradan gəlib. Bilirəm, müəllimə. Cavab 6-dır. Sə 12 üstə gəl B, bərabərdir 4-də. Tənasüb kimi həll edirsiniz. Tapırsınız ki,
8B bərabərdir 48-ə, o da eləyir 6. Aydındır müəllimlər? Yəni sizin dediyiniz A'da 1, B'da 1, T'da 1-in qısalınmışı buydu. Bilirəm müəllim. İndi gəlin biraz maraqlı suallar işte. Bunları işləyəcəksiniz ha, birə bir. Aba bu məsələn, 6-cı sualı işləyin. Qəbul sualı olub. 5 dəqiqədən sonra o biri qrupun dərsi gəlir. Aha, yaza bilirik mi? Məlumlar, xəyali iş. İnanın Allah'a, bir dənə dərk eləsəz var ha, xəyali işi. Həqiqətən çox qəşəng işləyəcəksiniz. Xəyali bir ədəd qoyun, görəcəksiniz. Gediş eləyə bilirik mi? Benim 12 de bunun cevabı. Çetin mizaha. Mermer çetin mizazı verirsiniz mi? İzninizle izaha çetek mi? Değerli müəllim, zahmet olmasın. Baxın, deyir ki, eyni güclü 3 fəhlə işə başladıqdan 2 gün sonra 2 fəhlə işi tərk edir. Qalan fəhlə 3 günə işi tamamilə yerinə yetirir. Buna görə 1 fəhlə bütün işi neçə günə yerinə yetirir? Ən rabadi sualdır, amma maraqlı sualdır. Eyni güclü 3 fəhlə. Təsəvvür edin ki, hamımız məsəlində gündə 10 detal hazırlaya bilirik də. 3 fəhlədir. 10 vuraq 3, bir günə 3-ümüz 30 detal hazırlaya bilərik. 2 gün işlədiyimizə görə, deməli 3-ümüz birlikdə hazırlayırıq 60 detal. Məndən razı olan var da, yəqin ki, xəyalən gedirəm də. Sonra, deyir, 2 fəhlə işi tərk edir. 2 fəhlə işi tərk edirsə, yerdə qalır 1 nəfər. O bir nəfərin də gücü gündə 10 detal hazırlayırdı da. 10 detal hazırlayır və 3-cə gün işləyir. Deməli, oldu 30 detal. Elə, toplamda müəllimlər neçə detalımız hazır oldu? 90 detal. Deməli, əslində 90 detalı müdiriyyət bizə tapşırıbmış ki, hazırlayın. Bir fəhlənin də gücünə mən 10 detal demişdim axı. 90 bölürəm ona, daha verir 9. Aydın oldu müəllimlər. Bax, görürsünüzmü, xəyali iş nə qədər kömək bizə gəlir? Həm əlimlər? Məlimlər? Məlim, bunlar başqa cürdə mən deməli. Buyurun. Buyurun. Deməli, məlim, 3 fəhlə 2 gün işləyibsə, bu deməkdir ki, 1 fəhlə 6 gün işləyib da. Bilədir da. Niyə ki? 1 fəhlə niyə 6 gün işləsin? 3, məlim, 3 fəhlə 2 gün işləyib. Bu deməkdir ki, 6 fəhlə 1 gün işləyib. Eyni iş qabiliyyətlə maliyyətdə bunlar. 6 fəhlə... 3 fəhlə 2 gün işləyibsə, gəlin siz bunu belə deyin də, Nazim müəllim. Hamı 2 gün işləyir də. Deməli, 6 günlük işimiz çıxır gedir. Elə? Ay, sağ ol. Deməli, elə bir müəllim 1 fəhlə 6 gün işləyib. O, eyni iş görürlər də. 1 fəhlə 6 gün işləyibsə,
Qalan içində bir fəhlə 3 günə görür yenə. Bu 9 günlük də. Hədi toplamda da 3 odurlar. O bizim nədir? Bax 3 fəhlə 2 gün işləyirsə, hamımız işləyirik də qardaş. Bu da 2 gün işləyir, bu da 2 gün işləyir, bu da 2 gün işləyir. Sonra ikisi çıxır işdən gedir. Axırıncı fəhlədə 3 gün işlədiyinə görə toplamda 9 günlük işdir. Müəllimə aydın oldu? Ay sağ ol. Başa düşə bilirik də yəqin ki. Aha, buyurun 7-ci sualı yazın. Bak, deyərəm ona ki, 7-ni yaza bilərsin. İşləyə bilirikmi? Mən 15 tapdım onun cavabını. Bilmirəm mən. Mən xəyalən gedəcəm. Müəllimlər tapdınız mı? Müəllimlər. 5 dedim. Bilmirəm. Qoyun görək gəlsinlər. Qoyun qrupumuza bir dənə link atım. Müəllimlər hamısı bilirlər də onsuz da dərs saatımızı düzdür. Müəllimə 5-ci cavab. Müəlliməcəm bilmirəm vallahi. Vallahi bilmirəm. Cavab kartı gözümün qabağında deyil. Amma indi həll edeyim baxaq. Yaxşı. İş məsələsi gəlir ha. Sonra deməyin ki, müəllimə demədi. Deməli, hər vaxtınız xeyir. Müəllimlər dərsə gəlin, gözləyirəm. Qoyun müəllimlər, bir dəqiqə linkimizi atım qrupa. 5 ola bilməz. 5 ola. 15-dir cavab. Bilmirəm müəllimlər. Bir dəqiqə qrupumuza link atım. Çünki saat 10 tamamdır. Yeni qrupun müəllimləri, buradasınız mı? Müəllimlər, buradasınız mı? Bəli. Aha, baxır. Bir dəqiqə üzr istəyirəm hər birinizdən, üzr istəyirəm. Bacarın, indi nə edəcəm? Heç nə görürüm, hələ bu bir linki göndərə bilirəm. Linki göndərdim. Müəllimlər, mən deyir ki, bir işi amil 15 günə. Mən bilsiz nə edəcəm? Bu nətər işdir ki, həm 15 günə görmək olur, həm 20 günə görmək olur, həm 25 günə. Deməli, müəllimə, bir dənə zəhmət olmasa dinləyin. Əkov tapaq da, xəyali iş nədir? Gəl əkov tap. Tapaq da əkovumuzu. 15 götürək. Əkovumuz olsun 15, 20, düzdür müəllimlər? 20, bir dəqiqə yeni gələn müəllimlər. Bir dəqiqə hamı dərsə qoşulurdu ya, o bir qrupun dərsidir. Hər vaxtınız xeyr olsun. 15, 20, bir də 25-in əkovunu tapacam. Bunların əkovu neçə edir bir dənə deyin mənə? 15, 20, 25-in əkovu. 150 deyir mi? 150-dir də, yoxsa yox? 150-dir də. Artmış. Neçə? 15. 15. Elə bildim 15. Başınıza dönərəm elə. Linki tapmamışlar. Elə deyil. Qalınız linki. Yaş. Gözləyin bir dəqiqə. Bir dəqiqə. Bayaq bir dənə qəşək salmaydı. İndi mən bunu kendi yöntəmimlə yapacağım. Bayaq gözləyin. Bayaq iş məsələsini demişəm ki, sizə mənimsədə. Videonu da attım. Müəllimlər, videoya baxandan sonra həqiqətən qəşəng başa düşəcəksiniz.
Müəllimə, üzrlü sayın, iş məsələlərini işləyirəm siz, yoxsa nəyi? Müəllimə, təzə qrupa iş məsələsi keçirəm, sizə keçmişəm də köhnə qrupa. Təzə müəllimlərə keçirəm, onlarda hələ iş məsələsi ilə bağlı problemlər. Amma təkrar yaxşı olarmış, hə, heç. Əlbəttə, öbəsinə. İndi gələn dəfə yenə işləyəcəyik də onlarla, 9-un yarısıdır dərsləri. Bax, müəllimə, gəlin, baxaq. Deməli, bax, qüsur eləməyək, görəni. Bax, mən deyirəm ki, gəlin xəyali iş götürək. Bu nətər işdir ki, həm 15-ə bölünsün, həm 20-yə bölünsün, həm 25-ə bölünsün. Deməli, onu mən əkop tapacam da. 15-ə, 20-yə və 25-ə. Elə müəllimlər. Dediniz nə qədər elədik? 300. Düzdür? Olsun 300. Ay müəllimlər. Amil 3 gün. Mən görüm amil gündə neçə detal hazırlayır. Düşünə bilərəm də. 300 detal var təsəvvür edin. 300-ü bölürəm 15-ə. Tapıram ki amil gündə 20 detal hazırlayır. Yazıram bura amil. Elə. Sonra gedirəm obri kimdir? Cəmil. 300-ü bölürəm 20-yə, müəllimlər. Tapıram ki, cəmi gündə 15 detal hazırlayır. Razısınız da məndən, başa çürükmü? Bu cəminin gücüdür. Dadaş 25 deyildi. Deməli, 300-ü böləcəm 25-ə, o da səhv etmirəmsə 12 eləməlidir. Bu da oldu kimin işi? Dadaşın. Ay, müəllimlər, indi görün nə deyir. Deyir ki, amil 3 gün. Amil nə qədər? Gündə 20 detal hazırlamırdı mı? 3-ü vururam 20-yə, amil 60 detal hazırladı. Cəmil 4 gün işləyir. Cəmil gündə 15 detal hazırlayırsa, 15-ü vururam 4-ə, 60-ını da cəmil elədi. Sonra işin bir hissəsini yerinə yetirir. Qalan işidir. Dadaş neçə günə yerinə yetirər? Mənə müdür demişdi ki, 300 detal hazırlamalısınız. 300-dən də 60-ını cəmil elədi, 60-ını da şey elədi, nədə onun adı? Dadaş elədi, düzdür? Dadaş idi, yoxsa kim idi? Hə, amillə cəmil. Amil, amil. 300-dən çıxıram 120-sini, yerdə qalır 180 detal. İndi deyir, qalanlı dadaş neçə günə yerinə yetirəm? Mən də görürəm ki, dadaşın işləmə gücü 12-dir. Yəni, gündə ancaq 12 detal hazırlaya bilir. 180-i bölürsünüz, 12-yə, bəli, o deyir 15. 15-i birinci kim tapmışsa, o düz tapıbdır. Aydın oldu? Mənimlər? Bəli, mən. Onlar mən yolumu deyim, nə tər elədim. Deyin, mən də gedim bir bu qazın altını söndürüm, gəlim. Deyin, siz eşidirəm sizi. Deyin. Amil 15 günə görürsə, 3 günə 15-də 3 gün. Sonra Cəmil də 20 günə görürsə, 4 günə 20-də 4 gün. Qoyun yazım. Qoyun yazım. Mən də hər edəm. Qoyun yazım. 15-də 3. 15-də 3. 20-də 4. Gəl 20-də 4. Bərabər də 60-da 24. O da 5-də 2. Ona dəxili. Məlmə, mən bir siz ne deyirəm? Xeyr, mən bir siz ne deyirəm? Mən deyim ne deyirəm? Bir deyirəm, de axıra qədər deyim sözümü. Yaxşı. 5-də 2-sin bu ikisi görürsə, işin 5-də 3-ü qalır. Aha. O da 25 günə görürsə 5-də 3-ün 15 günə görəcək. Qəşəng. 25-i bölürsən 5-ə. Qəşəng, qəşəng. Qəşəng. Əla. Amma bir dənə də yol ağlıma gəldi müəllimlər. Bax. Biri eləyir 15-də, nədə onun adı 3. O biri eləyir 20-də 4. Düzdür? Digəri eləyir. Hə. Ha, deyəm bu biri 3 qayna yazıram. Bizə dəqiqə. Deməli biri eləyir 15-də 3. Düzdür? Obri eləyir 20-də 4. Digəri eləyir 25-də 2. Axırda bir işi qutarmırlar. Bərabərdir 1-ə. Ay, sağ ol. Bəli, mən belə yapacağım. Bəli, bəli. Onsuz axırda bir iş. Aydın oldu müəllimlər. İstənilən yolla dedim də. Aha. Sonra qəşəng. Onda birinci qrupun dərsinin qaydını bağlayıram. Keçirik sizin dərs.